Salam dostlar, gözəl insanlar. Hər birinizi salamların ən gözəli ilə salamlayıram. Gününüzün xoş keçməsini, ömrünüzün faydalı olmasını Allahdan istəyirəm inşallah. Dəyərlı dostlar, gözəl insanlar. Dəfələrlə verilən bir suala cavab üçün sizin qarşınızdayam. Deməli bu sual Quran ayələrində qeyd edilən amma Hər məsəbin, hər qrupun, təriqətin özünə məxsus formada cavab verdiyi bir məsələyə yenə Quranın başqa ayələri ilə cavab verməyə çalışacağam. Bu videoların davamı üçün Elşan Mirimin kanalıma abunə olmağı unutmayın. Bu sual Yahudi və Xristianları özümüzdə dost tutmamaqla əlaqəli olan bir məsələdir. Bildiyiniz kimi Quranın Maida surəsinin 51-ci ayəsində belə buyurulur. Belə orda ayədə belə deyilir. Deyir ki, Bismillahir-rahmanir-rahim. Ya yuhallazina amanu. Yəni bunu belə də tərcümə edə bilərik ki, hər yerdə ən iman gətirənlər deyə qeyd edilir, amma ayədə Yəni ey iman gətirdiyini iddia eləyənlər ya yəllezina əmənə. La tattəxuzul yəhudə və nəsara əuliya. Deyir ki, orada yəhudilər və xristianları dost tutmayın. O, la tattəxuz edinməyin. Bə'dhum əuliya və bə'dən. Deyir onların bəziləri bəzilərinin dostudur. Yəni onlar bir-birlərinin dostudur belə məna verdik. وَمَن يَتَوَلَّهُمْ وَمَن يَتَوَلَّاهُمْ مِنْكُمْ فَإِنَّهُ مِنْهُمْ دər sizdən kim onları özünə dost tutarsa bilsin ki o da onlardan da İnna Allaha la yahdi al-qawma az-zalimin Allah, yəni bu səfə eləyənləri, bu cürə zülm eləyənləri, yəni belə bir cəmiyyəti yoluna qəbul edəməz Düzdür, bəzi tərcümələrdə verirlər ki, Allah onlara doğru yola ə, qəbul eləməz, yönləndirməz və s. Bunun tərcüməsi də var. Ancaq mən Allah bu səfiyə eliyənləri öz doğru yoluna qəbul etməz deyə tərcümə elədik. Təsəvvür eləyin dostlar. Belə bir ayə, Maida surəsinin qeyd edilən ayəsini əsas götürülür və burada bildirilən Yahud və Nasara sözünü dost tutmamaq olaraq qəbul eləyirik. Yəni ayədən də görürük ki, dost tutmamağımız tələb edilir. Kimi və ya kimləri dost tutmayacağıq? Təkcə yəhudiləri və xristianlarıma? Bəs buddistləri, hinduistləri, cainistləri, sihiizm dinə mənsub olanları, dinqaları, amuniləri, məcusiləri, manehistləri, manehistləri, sabiləri, onları dost tuta bilərikmi? Buna görə də məsələni antisemitik olaraq qeyd etməməli ya da xristiyan düşmənçiliyi olaraq görməməliyik. Məsələyə daha geniş prizmadan yanaşmalıyıq. Çünki qlobal dünyada təkcə bu iki dinin mənsubları yaşamırlar. Müslüman olmayan da müsəlmanın düşməni demək deyil. Bu mənaya gəlmir. Yadan çıxarmıaq ki, Məhəmməd peyğəmbər, yəni sonuncu peyğəmbərimiz Məhəmməd peyğəmbər Mədinə sita dövlətini yəhudilərlə birlikdə qurmuşdu. Hətta Mədinə vəsiyyəsində səfiləmizə 21-ci cümlədə olmalı idi. Yəhudilərlə tək ümmət olduğu da qeyd olunub. Dostlar, yerə gəlmişkən bir məsələyə də aydınlıq gətirəm. Bilirsiniz ki, Qurani-Kərimdə ən böyük surəsi olan Bəqərə surəsidir. Bəqərə surəsinin 221-ci ayəsində müşriklərlə evliliyin qadağan edildiyi halda Əm 5-ci surə olan Maida surəsinin yenə 5-ci ayəsində kitab verilənlər də, uqul kitab deyirlər, verilənlərdən evlənməklə əlaqəli bir problem olmadığını şahid oluruq. Açıp baxa bilərik orada. Hətta Məhəmməd peyğəmbərin özünün də iki Yahudi xanımı olub. Bunlardan biri bilirsiniz ki, Reyhanə, digəri isə Hüeybin Əhtabın qızı olan Safiyə olub. Bundan başqa məsələn peyğəmbərimizə Misirdən olan Xristiyan Mariə el Qıbtiyə də ə onunla da evlənib. Yəni həm xristiyan, həm də yahudi həyat yoldaşı olub peyğəmbərimizə. İndi peyğəmbər bunlarla birlikdə yaşadığı halda ərəb olan xanımlarına hər şeyi danışıb bunlardan həqiqətləri gizlədəcəkmi? Peyğəmbər haşa, astəğfurullah deyirəm. Rasist idimi? Halbuki rəvayətlərdə peyğəmbərin özünün ərəbin ərəb olmayandan, ərəb olmayanın da ərəbdən heç bir üstünlüyünün olmadığını buyurduğunu görə bilirik. Şahid oluruq buna. Allah Quranda, Quranın Hucura surəsinin 13-cü ayəsində onun yanında yeganə üstünlük meyarının təqva, yəni Allaha qarşı məsuliyyətli olmaq, sonra cavabdehliyini bilmək, dərk eləməyi anlayışı olduğunu qeyd eləyir. Yəni buna biz Hucura surəsində şahid oluruq. İndi geri gəlmişkəm İslam tarixinə, məsəl müraciət eləyəndə, orada Osmanın, Talhanın, Hüzeyfə kimi səhabələrin də Yahudi, Xristiyan qadınlarla evləndiklərini əslində şahid oluruq. Məsəl səhabələrdən danışarkən bunu qeyd edə bilərik. Bəs yaxşı, dostlar, ayədə qeyd edilən Yahud və Xristiyan kimlərdir? Niyə onların adları çəkilir? Qeyd edəlim ki, ayələrdə Yahudi Bəni İsrail kimi sözlər qeyd edilir ki, bunların əslində tarixi arxa planı var. Bundan başqa, məsəl, xristiyan kimi tərcümə etdiyimiz sözün də əslə Quran Kərimdə biraz əvvəl ərəbcəsini qeyd etdim, Nasarad. Bu barədə inşallah başqa vaxt yenə ş söhbət açarıq. Amma burada qeyd edilənləri deyim ki, ayədə Yahudi və Nasara sözlərinin əvvəllərində, əvvəlində əlif lam var elif lamla gəlir. Həmin ayələrdə fikir versəniz, yəni müəyyənlik artiklı var. Yəni bütün yəhudilər və xristianlar yox, məs konkret yəhudilər və xristianlardan gedir söhbət. Çünki Quranın müxtəlif ayələrində elif lamsız, yəni müəyyənlik artiklı olmadan da həmin ayələrə sözlər rast gəlirik. Məsələn isteyənlər baxa bilərlər. Bəqərə surəsinin 111-ci ayəsində, 135-ci ayəsində, 140-cı ayəsində, sonra Maida surəsinin 14-cü ayəsində, yenə 82-ci ayələrində məsəl əliflamsız gəldiyinin şahid ola bilərik. Yəni bu o deməkdir ki, burdakı ayədə qeyd edilən məsələ konkret olaraq müəyyən yəhudilər və xristianlardan gedir. Onların kimliyi ilə bağlı indi mən sizə bəs edəcəm. Amma siz özünüz də bilirsiniz ki, Quranın ayələri bir-birini izah edir, açıqlayır. Məsələn, indi haqqında danışdığım Maida surəsinin 51-ci ayəsində konkret olaraq müəyyənlikdə qeyd edilən Yahudi və Xristianların kimlik məsələsindən toxunaq. Bunu yenə həmin surənin Maida surəsinin 57-ci ayəsinə baxaq. Maida surəsinin 57-ci ayəsi وردا يا أيها الذين آمنوا لا تتخذوا الذين اتخذوا دينكم هزوا من الذين أُوتوا الكتاب من قبلكم والكفار أولياء واتقوا الله إن كنتم مُؤمنين هنا يا يعني أي أي إيمان جاتر ديني ديال sora nə deyir <Sessizlikims> ye <laughs> yelezi menu la tatakhuzul lazina takhuzun dinakum huwul layban minallazina utul kitab min qablikum vel kuffara awliya yani deyir ki sizdən əvvəl kitab verilənlərdən min qablikum deyir sizdən əvvəl kitab verilənlərdən dininizi ələ salıb sonra ləyban oyun, oyuncaq deməkdir. Yəni oyun, oyuncaq hesab edənləri və kafir deyə tərcümə də verə bilərik. Əslində haqqın üzərini bilərək örtənləri özünüzə də yer dost tutmayın. Wəttaqullah, yəni Allaha qarşı daha təqvalı olun, yəni daha məsuliyyətli olun, in kuntum mu'minin. Əgər inanırsınız kimi tərcümə edirlər, əgər güvənirsinizsə, etibarınız varsa, etimadınız varsa Burda da bunun şahidi oluruq. Yəni dostlar, bu ayədən də aydın olur ki, dostluq edilməyəcək, sir açıqlanmayacaq insanlar kimdir? Dini ələ salanlar və oyun-oyuncaq hesab edənlərdir. Yaddan çıxarmayaq ki, dost qəbul edəməmək əlaqələri kəsmək deyil. Sadəcə yaxın olaraq, sirdəş olaraq görməməyindir. Və salam bundan ibarətdir. Çünki sirdəşə insan hər bir şeyini açıb bilər, amma məsələn, insanların hər biri Ə, hər kəs hər kəsin dostudurmu eyni düşüncədə olanlar insanlar belə onların arasında özünə yaxın və yaxda uzaq olanlar və yaxda məsafə olanları olmurmu olur məsələ də budur və salam əslində yoxsa onları sirdaş qəbul etmədiklərim mənim düşmənimdir demək mənasına gəlmir ki yəni burdakı əsas məsələ odur ki müsəlmanları ikinci plana ataraq yəni digərlərini daha çox ön plana çəkməyimizdir Yəni onlar da iç-içə olmağımızdır, bütün hərbi şeyi danışmağımızdır. Bəyəxtə da deyir ki, hərbi bir məsələdə, hərbi bir məsələdə bir plan qururuq, hazırlanır, bununla bağlı məsələni onlara açıqlamaqdır. Yəni onlarla hərbi müttəfiq olmaqdır. Yəni bu mənada olan bir ayələrdir. Ona görə də məsələyə belə prizmadan yanaşanlar nə deyilmək istədiyini düzgün başa düşə bilərik. Unutmayaq ki, dostlar, Quranda qeyd edilən vəli sözünün ayədə o keçir, vəli sözü, əuliya sözü Hər yerdə dost mənası qeyd edilir. Təsaf, təəssüflər olsun ki, bəzən. Məsələn, ordu ilə bağlı bilirsiniz ki, məhvulə sözü də var, Mevla deyə bildiyimiz. Vəli sözü qeyd elədim. Sonra bunun cəmi olan övliyə sözü var. Məsələn, dillərlə bağlı bir məqamı da qeyd edeyim, dostlar. Belə bir anlayış var ki, məsələn, dillərdə Azərbaycan dilində və yaxud da ərəb dilində bir sözün bir neçə mənası olur. Amma bir cümlədə müxtəlif mənalarda işlədilmir. Məsələn, mən sizə bir şey deyim, üz sonra üzmək eyni mənaa gəlir. vurmaq. Məsələn, e, qulaq ardına vurmaq, sillə ilə, sillə ilə vurmaq e, və ya da e, necə deyim, e, hardasa Azərbaycan dilinin izahlı lüğətinə baxsaq görərik ki, vurmaq sözünün özünün 30 30 ədəd mənası var. Yəni onları bir-bir saydım orada. Ərəb dilində də eynidir. Məsələn, sala sözünə namaz mənasında verilir. Dua mənası da var dəstək mənası da var. Sonra ərəb dilindəki darəbə felinində məsələn vurmaq mənası olduğu kimi ayağını yerə vurmağa, səyahətə getməkdir. Vadribəlhum məsələn sözü var. Yəni misal çəkməkdir. Bizdə var ay zərbə məsəl. Yəni bir çox mənaları var. Amma bir cümlədə bir mənada işlənir. Hər mənası orada işlənir deyə bir qayda yoxdur. Mədə surəsinin də danışdığımız 51 51-ci ayəsində onların bəzilərinin bir-birlərinin dostları olmaları, yəni onların islama qarşı münasibətdə bəzən birlikdə hərəkət etmələridir. Çünki onların özlərindən arasında o qədər ədavət, düşmənçilik olur ki. Burada ümumiləşdirib bəzi məqamları e, qeyd eləmək istəyirəm. Yəni nə demək istəyirəm? Yəni qısa olaraq məlumat verim ki, məsələn təkcə Yahudiliyin arasında məsələn reformist yahudilər var, ortodoks yahudilər var, sonra haridi yahudilər var, xaside yahudilər var, chabad dediyimiz chabad yahudiləri var. Müxtəlif yahudilər olduğu kimi, yəni bu günlərdə İsrail dövlətinin özünə düşmən olan yahudi məzsəbləri də var, yahudi qrupları var. Xristianlıqda da eynisini, məsəl xristianlığa gəldikdə, həmin dinin özünün öz arasında ikimillə çox məzsəb, yəni kilisə anlayışı mövcud olduğunu görə bilərik. Məsələn Maida surəsinin 14-cü ayəsində, sonra həmçinin 64-cü ayələrindən də baxanda onların aralarındakı ədavətdən bəhs edildiyinə özümüz şahid oluruq. Yəni Quran-ı Kərimdə Rəbbimiz bizə bu barədə məlumat verir. Amma mən indi istəyirəm sizə, eee, tərcümə elədiyim, sonra şərhini verdiyim Alimuna surəsində, yəni burada qeyd elədim, iki ayəni Burda qeyd etdiyim məsələni qısa olaraq sizin diqqətinizə çatdıracam. Bunlardan biri Alimran surəsinin 28-ci ayəsidir. 28-ci ayəsində baxın. Burada da belə bir söz gedir: "Ləyyəttəxuzul mu'minunəlkafirina awliyad" deyə tamam eləyir. Yəni mən belə tərcümə vermişdim dostlar. İnananlar haqqın üstününü bilərək örtənləri özlərinə möminlərdən yaxın tutmasınlar. Baxın, burada qeyd elədiyim, əsas altında xətt çəkmək istədiyim odur ki, özlərinə möminlərdən yaxın tutmasınlar. Bunu eləyən Allahdan heç bir şey gözləməsin. Yeganə istisna onlardan qorunmaq ehtiyacıdır. Allah sizi özünə qarşı diqqətli olmağınız üçün xəbərdar eləyir. Çünki dönəcəyiniz yer Allahdadır. Baxın, burada bunların hamısını qeyd eləmişəm. Burda əslində ayənin əslində, yəni orijinalında ərəbcəsində əuliya sözü keçir. Buna məsələn yaxın tutmasınlar kimi məna vermişəm, yaxınlıqla əlaqələndirmişəm. Çünki bilirsiniz ki, dilimizdə bu gün övliyə sözünü Allahın dostları kimi xüsusi bir qrup üçün işlədirlər. Əslində övliyə vəli sözünün cəmidir. Azərbaycan dilində övliyə sözü Allah dostu mənasında həm də tək aldı işlədirlər. Halbuki ərəbcəsində cəm olduğunu qeyd elədim. Azərbaycan dilinin izahlı lüğətinə baxsanız, orada belə qeyd edilir ki, həyatını Allah yolunda sərf elleyərək ona yaxınlaşmağa nail olmuş müqəddəs şəxs və ya da müqəddəs şəxslər. Yəni bu cürə də girib orda Azərbaycan dilinin o 4 ciltlik izahlı lüğətinə baxsanız, bu cürə məna verildiyini, bu cürə izah edildiyinə şahid ola bilərsiniz. Bu sanki Xristianlıqda o qeyd edilən sözlər var, saint, əziz sora müqəddəs şəxs on kimi eyniləşdiriblər. Baxın sizə bir qeyd eləyib. Bilirsiniz ki, məsalan ən birinci Azərbaycana gələn Roma papası, mənim bildiyim 2 İoan Pavel idi. İoan Pavel gələndə bilirsiniz ki, o vəfat edəndən sonra onunla bağlı onda hər hansı katolikliki dünyasında belə bir anlaşış var ki, onlarla bağlı araşdırmalar aparılır. Göstərdiyi möcüzələri və s. ilaxır onlar tapılır, onun da saint, yəni əziz falan kəs kimi adlandırılması olur, müqəddəs hesab edilir və onların da dəfn edildikləri yerlər var. İnşallah bir dəfə papalıq haqqında, Vatikan haqqında bir qısa söhbət eləyərəm. Məsələn, eyni şeyi orada biz Bosniya'da da gördük. Bosniya'da məsələn həmin 2-ci İuhan Pavelin heykəlini düzəldətdilər. Heykəlində də həmin o saint, yəni əziz dediyimiz anlayış var. Məsələn, bu günlərim Əziz Nikolas. Ötən gün sizə yeni illə bağlı danışdığım məsələdə qeyd elədiyim şəxs. Məsələn, orada da bu günlərim əziz dediyimiz anlayış əslində ingilis dilində də qeyd edilən saintdir. Yəni müqəddəs şəxs mənasındadır. Amma İslamda isə bilirik ki, heç bir zaman müqəddəs şəxs anlayışı yoxdur. Müqəddəs olan kimdir? Allahdır. Vəli sözdə aralarında özlərindən başqa bir şey olmayan, 2 və yaxud da daha çox şey deyilir, yəni arada heç nə olmayan. Allahla arasından başqasını qoymayan hər kəs Allahın vəlisidir. Yəni Allahın yaxın dostudur. Araya vasitəçi qoyanın isə Allahla əlaqəsi kəsilir. Amma təəssüflər olsun ki, heç bir ayəyə əsaslanmadan Allahın dostları adla xüsusi bir qrup qruplaşmanın üzvləri təyin edilir. Yəni Sanciy onu təyin edənlər də özləri Allah dostlarıdır. Onların da Allahın dostu olduqlarını bilirlər və onlar onu deyillər. Ondan sonra da xüsusi bir zümrə qrup yaranır. Məsələn Quran-Kərimdə 10-cu surəsi var. Yunus surəsi. Yunus surəsinin 62-ci, sonra 63-cü ayələrində onun vəlisinin, yəni dostunun, yaxının Allaha inanıb güvənən, məsuliyyətli, yəni təqvalı olan şəxs olduğu xəbər verilir. Tosluq qarşılıqlı olur. Möminlər Allaha güvənən, etibar edən insanlar Allahın dostu vəlisi olduğu kimi Allah da möminlərin, ona güvənənlərin dostudur. İnanıb güvənməyənlərin dostu isə şeytanlardır. Şeytan xislətlidirlər. Bununla bağlı məsələn Ərəf surəsinin 27-ci ayəsinə, sonra Nisa surəsinin 119-cu ayəsinə, Bəqərə surəsinin 257-ci ayəsinə, sonra Nəhl surəsinin 63-cü ayəsinə baxa bilərsiniz. Orda bu ayələrdə konkret olaraq qeyd edilir. Allaha güvənən insanlar onun dinini ələ salıb oyunoyuncaq hesab edənləri özlərinə dost, müttəfiq sirdaş tutmamaldılar. Maide surəsinin 57-ci ayəsindən öyrəndiyimiz bu idi. İndi dostlar, mövzumuzla əlaqəli başqa bir ayə isə yenə bu tərcümə elədiyimiz eee şərh verdiyimiz Alimra surəsinin 118-ci ayəsidir. Ayənin tərcüməsini istirirəm elə yenə də buradan sizə qeyd edirəm. 118. Burada da ayənin yenə əvvəlində deyir ki, ya yuhəlləzīnə əmənə. Yəni iman gətirənlər deyə, inananlar deyə tərcümə eləmişəm. Lə tətəxizū bitānatəm min dūnikum deyə davam edir. Yəni ey inananlar, ey iman gətirdiyini iddia edənlər sizdən olmayanları sirdaş tutmayın. Çünki onlar sizi yoldan çıxarmaq üçün əllərindən gələni eləyərlər. Sizin sıxıntıya düşməyinizi çox istəyirlər. Nifrətləri danışıqlarından bilinir. Kökçülərində gizlətdikləri isə daha betərdir. Əgər ağlınızı işlətsəniz, onların xüsusiyyətlərini açıq-açar bildirdiyimizi görərsiniz. Baxın, burada da kimləri sirdaş etməməliik deyə bir bölüm açıb onu da orada xüsusi olaraq qeyd eləmişəm. Və bu ayədəki Niə bir tana sözünə sirdaş mənası verdiyimi də qeyd eləmişəm. Amma mən indi istəyirəm bunu heç olmasa sizinlə bölüşüm, paylaşım. Burdakı məsələn, eee, sözlərdən belə bir sual ortaya çıxa bilər. Məsələn, kimləri sirdaş etməməliyik? Ayədə bilirsiniz ki, sirdaş sözü o qeyd elədiyim kimi ərəbcəsində bir tana sözə keçir. Bu da ərəbcədə bilirsiniz necədir? Bətin dediyimiz sözündən törənir. Bətin, ana bətin dediyimiz və sair də odur. Elə bil içini göstərmək deməkdir. Quran-Kərimin bir də bilirsiniz, Mumtəhinə surəsi var. Mumtəhinə surəsinin 8-ci, 9-cu ayələrində orada qeyd edirlər ki, bir düşmëntliyi etməyən, dini azadlıqlara müdaxilə etməyən, sizi yəni elindən, obasından qovub çıxarmayan, sonra qovub çıxaranlara köməkliyi etməyənlərlə dostluq etmək qadağan edilmir. Ayədə konkret olaraq var. Həmin orada da deyir ki, sizdən olmayanlar. Yəni burdan həmin o ifadədən sözləri, əməlləri ilə İslam'a, müsəlmanlara qarşı açıq-açar düşmənçilik eliyənlər olduğunu öyrənirik. Həmin düşmənçilik eliyənlər insanları kimdir? Yurdundan, yuvasından çıxaranlardır. İnsanları doğru yoldan çıxarmaq üçün əllərindən gələni eliyənlərdir. Sıkıntıya düşməyini istəyənlərdir. Danışıqlarından Onların nifrətlərini bürüzə verənlərdir. Yəni sözlərindən bunlar məlum olur. Ona görə də hansı din mənsublarını və ya hansısa xalqın nümayəndələrini düşmən qəbul edilməsi ya da dost tutulmaması ilə bağlı iddialar demək olar ki, əsasızdır. Məsələn, kontekstdən çıxarmaqdır. Mövzuna başa düşməməkdir. Başa düşmüyüb çürük bünövərə üzərində eləbilən ki, bina inşa etməkdir, bina tikməkdir. Bel dostlar. Bu video söhbətimizi kimlərin dost tutulub tutulmaması ilə bağlı məsələni ailələr aydınlığında izah etməyə çalışdım. İndi burdakı bu video söhbətimizi inşallah yekunlaşdırıram. Allahın izniylə növbəti video söhbətimizdə görüşənə kimi Allah'a emanet olun. Çalışın və çalışaq günlərimiz eyn olmasın ki, ömrümüzü faydalı yaşayaq. Sağ olun, Allah mənanda. Bu jer videoların davamı üçün Elşan Birimin kanalına abunə olmağı unutmayın.